ქართულად თუნდაც აზერბაიჯანულად კარგი იქნება თუ თქვენ ამის შესაძაწერა აუცილებლად უნდა გაიკეთოს დავწეროს პრიორიტეტი მიენიჭა დამსწრებირებში. İştirak etmək üçün üstünlük mülki sektorda çalışan şəxslərə veriləcək. Həmçinin təlimlərdə iştirak etmək istəyənlər də iştirak edə bilərlər. Təlimlərdə iştirak etmək pulsuzdur və ilk 20 ərizəçi seçilib. Upaso şərçəul ikna birvəli 30 dərək istəyirək. Nazirinin təkibində fəaliyyət göstərən Ədliyyə Nazirliyinin trening mərkəzi birinci dəfə deyil ki, bu növ treninglər keçirir. Bu artıq bir neçənci etapdır. Bu səfərki mövzumuz diskriminasiya, yəni ayrı seçkilik qanunvericiliyi haqqındadır. Gürcüstanda qəbul edilən qanunvericiliklər. Bu sahədə pulsuz treninglər keçirilir.